Salam əziz balalar, hər birinizi yenidən xoş gördük. Əminəm ki, əhvalınız yaxşıdır və dərsə başlaya bilərik. Uşaqlar, biz bu günləri kitab və qədim kitablar mətni üzərində işləyəcəyik. Mən keçən dərs sizə qədim kitablar mövzusunu vermişdim və demişdim ki, orada olan məlumatları başlıqlar şəklində qruplaşdırıb və qeydiyyat aparın. Mən həmin mətn üzərində abzasların ilk cümləsini bu şəkildə qeydiyyat eləmişəm. Əminəm ki, siz də belə etmisiniz. Uşaqlar, indi isə gəlin suallara baxaq. İlk sualımız belədir. Əlyazma kitabların bugünə kimi gəlib çatmasında kimlərin rolu böyükdür? Siz mətni oxuyanda yəqin ki, başlıqlar şəklində qruplaşdırma etmisiniz. Artıq məlumatlardan xəbəriniz var. Bəli, xəttatların bu işdə əməyi böyükdür, çünki onlar kitabları, üzlərini köçürürdülər. Digər bir sualımız, miniatürçü və xəttat peşəsinin əsas fərqi nədir? Dərsliyinizdə, mövzunun içində xəttat və miniatürçü haqqında məlumat verilib. Bəli, doğrudur uşaqlar. Miniatürçü əsərlərə rəsim çəkən, onları müxtəlif şəkillər vasitə təsvir edən peşə sahibidir. Xəttat isə həmin əsəri əlyazma şəklində köçürdən şəxsə deyilir. Növbəti bir sualımız, mətindəki məlumatlara əsasən, müasir dövr ilə müqayisədə kitabların hazırlanmasının hansı çətinlikləri var idi? Bəli, siz bunu ilk abzasıda və sonraki abzaslarda da oxumusuz. Doğrudur, əlyazma kitabları uzun illər vaxt sərf olunurdu ki, həmin kitablar yazılsın. Bəzən xəttat bir kitabın üzərində 10-15 il işlədiyi bizim mətnimizdə qeyd olunub. Şöyle, gəlin belə bir şəkilə baxaq. Bu, 7 gözəl poemasına çəkilmiş miniatürdür. Miniatür rəsimlər bu şəkildə olur. Diqqət etsəz, yəqin ki, bu şəkil sizə dərslikdə keçdiyimiz bir mətni xatırlatdı. Bəli, fitnə mətnini biz keçmişdik. Orada Bəhram Şah və onun kənizi fitnənin belinə qaldırdığı, bax, o öküzün rəsmi bu şəkildə miniatürçü tərəfindən çəkilmişdir. Uşaqlar, gəlin belə bir sual haqqında düşünək. Kitab deyəndə ağlınıza hansı sözlər gəlir? Bir fikirləşək. Bəli, nağıl ola bilər, dərslik ola bilər. Cırtdan nağıl ola bilər, yazıcı, şair, şeir, hekayə, təmsil. Bəli, biz kitab deyəndə ağlımıza kitabda oxuduğumuz, kitabla bağlı bir çox sözlər gələ bilər. İndi isə gəlin uşaqlar, dərslikdə səhifə 201-də kitab şeirinə baxaq. Uşaqlar, gəlin şeirimizi əvvəlcə oxuyaq, sonra isə şeirlə bağlı tapşırıqlara baxacaq. İnsanlar çəkdi zəhmət, günü günə qatdılar. Dünyada gözəl nemət, kitabı yaratdılar. Neməti təbiətin gün kimi işıq saçdı. Həyatda hər sənətin sirrini bizə açdı. O hər zaman cavandır, yaşı ötsə də mini, bizə neçə zamandır öyrədir nizamini. Çevrilib çox dillərə, sanki sirdir hər biri. Yol tapıb könüllərə, o sevdirdi sabiri. Durub iki qəhrəman, dolabda qoşa-qoşa, baxır cürətli cırtdan, cəsarətli qavroşa. Kitab sanki bir quşdur, mizin üstə qonmuşdur. Kitaba salsan meyil, səndən ayrılan deyil. Xanmana Əlbəylinin şeiridir. Uşaqlar, gəlin şeirlə bağlı bir neçə suallara diqqət edək. Suallar belədir, şeirdə neçə bənd var, hər bənddə neçə misra var. Hər misrada neçə heca var? Bəndlərin hansı misraları qafiyələnir? Gəlin uşaqlar, əvvəlcə şeirimizdə olan bəndlərin sayına baxaq. Bənd uşaqlar, bax bu şəkildə 4 misradan ibarət olan hissədir. Deməli, bizim şeirimizdə 1, 2, 3, 4, 5 və 6 bənd var. Növbəti sualımız isə belə idi. Hər bənddə neçə misra var? Uşaqlar, mən şeirin bir bəndini götürmüşəm və onları fərqli rəngdə qeyd etmişəm. Həmin fərqli rəngdə olan cümlələr uşaqlar şeirin misralarıdır. Deməli, bizim şeirimizin bir bəndində 4 misra var.
Şola, növbəti sualımız isə belədir. Hər misrada neçə heca var? Şola, bilirsiniz ki, bir sözdə nə qədər sait varsa, o qədər heca var. O zaman biz şeirimizin misralarında olan hecaların sayını asanlıqla tapa bilərik. İlk sözə baxsaq, insanlar sözündə neçə sait var? 3 sait var, deməli 3 heca. Mən üzərində saylarını yazacağım, sonra ümumi hecanın sayını isə kənarda yazacağım. Uşaqlar, deməli burada 3, çəkdi sözündə 2, zəhmət sözündə isə 2. Toplam olaraq, deməli bizim 5, 7, birinci misramızda 7 heca var. Növbəti misramıza baxsaq, birinci sözdə 2, yenə bura qeyd eləyə bilərik. İkinci yenə sözdə 2, qatdılar sözündə isə 3 heca var, qatdılar. Və toplam olaraq qeyd etsək, yenə 7 heca. Üçüncü misrada yenə dünyada sözündə 3 heca, gözəl sözündə 2 heca, nimət sözündə 2 heca, yenə 7 heca var. Sonuncu sözdə isə 3 və yaratdılar sözündə isə 4 heca var və toplam olaraq 7 heca var. İndi isə gəlin uşaqlar, növbəti suala baxaq. Növbəti sualda isə bizdən bəndlərin hansı misraları qafiyələnir? Gəlin suala cavab verməzdən əvvəl qafiyə nədir? O haqda öyrənək. Qafiyə şiirdə misraların son söz və ya səslərinin uyğunluğu, həmahəngliyi deməkdir. Gəlin şiirimizin yenə ilk bəndini mən bura yazmışam. İlk bəndində şiirimizin son sözlərinə diqqət edək. Zəhmət, qatdılar, nimət və yaratdılar sözü. İndi isə gəlin uşaqlar, sözləri hecalayaraq tələffüz edək. Zəhmət, qatdılar, nimət, yaratdılar. Diqqət etsək uşaqlar, şiirimizin ilk misrası və üçüncü misrasında olan sözlərin, yəni sonuncu sözün, son hecaları həmahəngdir, uyğundur. Zəhmət, nemət. Bu şəkildə olarkən biz bunu şərti olaraq A və A şəklində qeyd eləyə bilərik. Yəni, eyni olduğuna görə A, A şəklində qeyd eləyə bilərik. İkinci misra və dördüncü misrada isə sözün son hecaları yenə uyğundur. Qatdılarlar, yaratdılarlar, yəni qat. Yaratdılar, yaratdılar. Yenə burada eyni uyğun qafiyə olduğuna görə biz bunu yenə şərti olaraq B və B şəklində qeyd edə bilərik. Uşaqlar, bunu ona görə A, B şəklində qeyd edir. Çünki birinci misra ikinci misradan fərqlidir. Deməli, bizim şeirimizin birinci bəndində misraların qafiyələnməsi A, B, A, B sxeminə uyğun gələcək. Yəni, biz bunu şərti olaraq bu şəkildə qeyd edirik. Şöyle, biz şeirimizin digər bəndlərinə baxsaq, məsələn, ikinci bəndə baxsaq, burada da eyni qaydada davam eləyəcək. Məsələn, neyməti təbiətin gün kimi işıq saçdı, həyatda hər sənətin sirrini bizə açdı. Təbiətin, sənətin, yenə eyni hecadı, saçdı, açdı. Bəs yaxşı uşaqlar, diqqət etsək burada, hansı bənddə hecalar fərqli şəkildə qafiyələnir? Yəni, A, B, A, B şəklində deyil. Sonuncu bəndə diqqət edək. Kitab sanki bir quşdur, mizin üstə qonmuşdur. Quşdur, qonmuşdur. İlk iki misra uyğun qafiyələnir. Kitaba salsan meyil, səndən ayrılan deyil. Sonraki üçüncü və dördüncü misralarda isə meyil və deyil sözü həm ahəng olaraq qafiyələnir. Onda bu deməli bəndin isə biz sxemini şərti olaraq A, A, B, B şəklində qeyd edə bilərik. Uşaqlar, indi isə gəlin dördüncü tapşırığa baxaq. Qəhrəman sözü şeirdə hansı mənada işlənmişdir?
A variantı igid, B variantı mərd, C variantı ise obraz. Biz şiirimizin bəndlərinin birində qəhrəman sözünü oxuduq. Orada uşaqlar cırtdan və qavroş haqqında deyilirdi. Deməli, həmin bənddə qəhrəman sözü obraz mənasında işlənmişdir. 6-cı tapşırığa baxaq uşaqlar. 6-cı tapşırıqda yazılan məlumatların doğru yoxsa yanlış olduğunu bizdən soruşur. Gəlin bəzi cümlələrə baxaq. Birinci cümlə, məlumat almaq üçün söylənilən cümlə nəqli cümlədir. Uşaqlar, bu doğrudurmu? Xeyr, bu yanlışdır. Çünki məlumat almaq üçün söylənilən cümlələr sual cümləsidir. Afərin sizə uşaqlar. İkinci cümlə, tapşırıq, göstəriş bildirən cümlə əmir cümləsidir. Bəli, afərin sizə uşaqlar, bu doğrudur. Xahiş bildirən cümlə sual cümləsidir. Xeyr, əlbəttə, bu yanlış fikirdir. Uşaqlar, tapşırığın davamını siz özünüz sərbəst işləyəcəksiniz. Əminəm ki, bu tapşırığı doğru şəkildə yerinə getirəcəksiniz. 7-ci tapşırığa baxaq, feillərin düzgün formasını təyin etməklə cümlələri oxu. Gəlin ilk cümləni oxuyaq. Bu şeir 10 il bundan əvvəl Məmməd Araz tərəfindən yaz feili qoyulub. Uşaqlar, burada zaman qeyd olunub, diqqət etsək, 10 il əvvəl. Əgər bu keçmişdə baş verən bir hadisədirsə, onda biz bunu necə oxuyacağıq? Yazılmışdır, bəli. Və bu, Məmməd Araz tərəfindən yazıldığına görə biz buna yazılmışdır. Başqa bir şəxs tərəfindən yazıldığını qeyd edirik. İkinci cümləyə baxaq. Mən də öz evimi həmin ustalara tikmək feili yazılıb və istəyirəm qoyulub. Bəli, tikdirmək istəyirəm. Doğrudur uşaqlar. Növbəti 3-cü və 4-cü cümləni isə uşaqlar özünü sərbəst şəkildə yerinə yetirəcəksiniz. 8-ci tapşırıqda uşaqlar verilmiş sözləri düzgün birləşdirməliyik, sonra isə cümlələr qurmalıyıq. Ehtiyat, baxaq, baldan qarşılıqlı igidin basdığını növbəti hissədə kəsməz, yaraşığıdır, şirindir, olur. Bəli, siz artıq bu atalar sözünə tanışsınız. Ehtiyat, igidin yaraşığıdır. Növbəti sözə baxaq. Bala. Hansı söz olacaq uşaqlar? Bəli, baldan şirindir. Baldan şirindir. Uşaqlar, tapşırığın digər bəndlərini isə siz özünüz sərbəst şəkildə yerinə yetirəcəksiniz. Belə uşaqlar, artıq dərsimizin sonuna çatdıq. Dərslik səhifə 201-də, 2-ci və 3-cü, səhifə 205-də isə 5-ci tapşırığı sərbəst şəkildə yerinə getirəcəksiniz. Sağ olun uşaqlar, gələn dərslərdə görüşənə dək. Hello friends, I want you to begin with our song about opposites. Listen to the song. Then we'll continue our exercises. Hot and cold, young and old, heavy and light, left and right, hard and soft. On and off, high and low, stop and go, we're the opposites, we're different, not the same, we're the opposites, fast and slow, open and close, black and white, loud and quiet, big and small, short and tall, push and pull, empty and full. Opposites, we're different, not the same. We're the opposites.
than bad. Day and night, dark and light, we're the opposites, we're different, not the same. We're the opposites, yes, we're different, not the same. With the opposite. You listened to the song. Now let's begin. Today our topic is two frogs. Read the story Two Frogs. Discuss the questions below the story. These are frogs. Green frog. I am a big frog. Blue frog. I am a little frog. Green frog. I am a green frog. Blue frog. I am a blue frog. Green frog. I am a pretty frog. Blue frog. I am an ugly frog. Do you know what is the difference between pretty and ugly? Pretty is a synonym of beautiful. Ugly is not beautiful. Green frog. Ha ha. You are an ugly little blue frog. Are you sad? Blue frog. No, I am happy. Green frog. Happy? Are you happy? Blue frog. Yes, I am. The hungry bird likes to eat pretty big green frogs. Green frog. What hungry bird? Blue frog. That hungry bird. As you guess, the hungry bird ate the green frog because he is pretty big. Yes, that's why hungry bird ate that frog. Green frog. Ah, help me, help me. Now we have some questions about the story. Why is a pretty big green frog sad now? How do you think? Because the hungry bird wanted to eat that frog because he is pretty, he is big. Why is an ugly little blue frog happy now? Because a hungry bird wanted to eat a big pretty frog, not an ugly little frog. So the hungry bird didn't eat a blue frog. That is why he is happy now. In the end, I want you to repeat all the vocabulary in the last page of your books and also to repeat your grammar rules that we learned during this year. We learned about articles, about question sentences, about the usage of to be, have got, their interrogative and negative forms. Please repeat all these grammar rules yourselves during your summer holiday. And I have one assignment for you. I advise you to read these books: Charlotte's Web, Little House in the Big Woods, and A Bear Called Paddington. This book has a movie too, so you can watch this movie. It is a very interesting movie. I advise you to watch it. Read these books, and next year in your classes, you will discuss these books with your teachers and classmates. Keep healthy. See you next year in your classes. Goodbye.